Sadık aleyhisselam buyurur ki, Allah Ramazanı buna xatir bir neçə səbəbdən ki vacib elədi. Biri də bundan ibarətdir ki, Ramazan ayında insanlar aclıq və susuzluqla digər aylarda əgər aclıq və susuzluq olaraq üz gətirsə, onunla harama getməsinlər. Yəni bu ay bir dənə tərbiyə aydır ki, bundan sonraki aylarda insanlara müəyyən aclıqlar, müəyyən hadisələr üz verəndə insan onunla Allahla düşmən olmasın. Hazreti Musa'nın misalında bir hissəsini vurmuşdur ki, Hazreti Musa ki, ona iman gətirənləri o şəhərdən götürdü, xaric oldu. Bir müddətdən sonra Hazreti Musa'ya nə demişdilər? Dedilər ki, biz sənə iman gətirməmişdən qabaq növbə-növ yeməklər yeyirdik. İstədiyimiz hər neymətdən bəhrəmənd olurduq. Niyə biz sənə iman gətirəndən sonra artıq neymətlərimizin bir çoxu qət olur? Nə səbəbdir, nə hikmətdir? Hazreti Musa bunları başa sala bilmədi ki, sizin bu şəhərdən xaric olub bir dənə qidadan istifadə eləməyiniz müəyyən bu ümmət üçün imtihan dövrüdür. Bu bütün aylara şamil ola bilməz. Hazreti İmam Sadık aleyhisselam deyir, Allah İslam ümmətinə, İslam peyğəmbərinin ümmətinə Ramazan ayında xüsusi məhdudiyyət qoyub, bunu da hər ay eləmir, bu ayın məhdudiyyətini qoyub. Özdə buna xatir qoyub ki, bu ayın aclığı, bu ayın orucu insanın mənəviyyatının qidası. İnsanın mənəviyyatının qidası. İmam bu cür deyir, deyir, digər aylarda istədiyiniz qədər cismani qidalardan istifadə edirsiniz. Ramazan ayında oruc tutmaq və aclıq bu ayda mənəvi bir qidadır. Əgər o qidadan nə qədər bəhrəmənd olmuşsan, növbəti aylarda bir o qədər də pərverdigarı aləmdən əlaqən sıx olacaq. Həzrəti Musa'ya iman gətirənlər kimi yarı yolda qoymayasın imanını və əxlaqını. Həzrəti Musa'ya iman gətirənlər kimi Allahın haramına haram qoyduqlarına addım atmayasın. Qədəmlərini o yola getməyəcək. Çünki hazırsan buna. Həzrəti Musa bunlarla şəhərdən çıxandan sonra şəhərə qayıdanda nə idi? Vəd vermişdi ki, Allahı bunlara, əgər Həzrəti Musa bunlar doğrudan sözlərin üstə durub imanlarında sabit olsalar, şəhərə qayıdandan sonra əvvəldə verdiyim neymətlərdən daha çox verəcəm buna. Yetər ki, bu imtihan dövründə neynəsinlər? Diyana bilsinlər. İmam Sadık aleyhisselam deyir, bir ay Ramazan boyunca hər kim bu ayın hörmətinə, bu ayın ehtiramına, bu ayın vacibatına, bu ayın hüquqlarını qoruya bilsə, Allah Ramazandan sonra bu ayda nə qədər mənəvi qida götürüb, ondan sonraki aylar bir o qədər ona bəxşiş eləyəcək. Necə ki, Həzrəti Musaya vəd vermişdi. Baxın, Ya əyyuhəlləzinə amənu kütübə əleykumussiyam kəma kütübə ələlləzinə min qablikum. Ey iman gətirənlər, sizə Ramazan ayı vacib oldu, necə ki sizdən qabaqki ümmətlərə vacib oldu. Yəni, onların da peyğəmbərlərinin dövrlərində müəyyən məhdudiyyətlərlə Allah onlara vacib eləyib, növbəti ayda Allah onlara öz qüdrətindən nələr ki xəlq edirdi. İslam peyğəmbərinə dedi, bunların hamısı sənin ümmətinə şamildir. Bunların da hamısı sənin ümmətinə şamildir. Ramazan ayı bizim digər ümmətlərlə ortaq məxrəc ayımızdır. Bax, diqqət eləyin. Namaz məsələsində, zəkat məsələsində və bir çox şəri hüquqi məsələlərdə Yahudiyyətlə, Məsihiyyətlə, İslamın arasında ayrılıq çoxdur. Digər əhkam-ı şəri ilə, şəri hökmlərlə İslam ümmətinin arasında fərqiyyət çoxdur. Çox məsələlər və fərqiyyət imtiyazı çoxdur. Bir dənə Ramazan aydır ki, bunun fərqiyyətini Allah keçmiş ümmətlərlə eyni qoyur. Ya eyyuhəlləzinə, amənu kütübə aleykumus siyam, ey iman gətirənlər. Sizə oruc vacib oldu. Kütübə aləlləzinə min qablikum, necə ki sizdən qabaqki ümmətlərə. Amma namaz barəsində biz baxırıq, bu ayə yoxdur. Allah evinin ziyarəti barəsində baxırıq, bu ayə yoxdur. Və digər məsələlərdə yalnız və yalnız digər hüquqlara malik olan Yahudi, Məsihi, digər məsələn Həzrəti İbrahimin zamanı Hənif dininə malik olanlar yalnız və yalnız İslam bunlarla Ramazan ayında ortaq məxrəcə gəlib. Allah gətirib Quran-ı Kərimdə bu ayda Ramazanı digər ümmətlərlə qərar verib. Mənası bundan ibarətdir, digər ümmətlərin tərbiyə olduğu kimi İslam ümmətinin də tərbiyə yolu var. Ramazan ayı İslam ümmətinin digər ümmətlərlə tərbiyə baxımından ortaq məxrəcdədir. Misal üçün, hansı tərbiyə məsələsi? Bəyən Məsihiyyət və Yahudiyyət bir zamanda özündəki bir kamil dinə malik idi. Allahın qanunu keçərli idi, Məsihiyyət qanuna uyğun olaraq Allah dinin o zamanda istəyirdi. Allah o zamanda bəyən əxlaqi keyfiyyətlərin insanlarda yaşanmağın
insanlarda fərqli növdə istəyirdi, bu zamanda fərqli növdə. Salamun aleykum. Bunlar şəri məsələlərdə ayrı ola bilərlər. Hər bir din öz zamanındakı kamil bir din olub, əxlaqi məsələlərdə eyni ortaq məxrəcə malikdirlər. Yəni, Ramazan bizim şəri məsələmiz bilməyək. Şəri hökmlərimiz bilməyək. Ramazan bizim əxlaqi hüquqlarımıza riayət eləməyimizdir. Ona görə Allah gətirib əhkam məsələlərindən fərqli olaraq, Ramazan ayı ki, tərbiyə ayıdır, əxlaq ayıdır, nəfsin paçlaşan ayıdır, bunu gətirib digər ümmətlərlə qərar verib. Yəni, bizim digər ümmətlərlə ortaq məxrəcimiz əxlaqi məsələlərdədir. Allah Həzrəti Adəmin zamanında nə əxlaqi keyfiyyətləri insana təqdim eləmişdi, Həzrəti İslam Peyğəmbərinin zamanında təqdim eləmişdi. Allah Həzrəti Musanın vaxtında nə əxlaqi dərəcələri insanlara vəhy eləmişdi, İslam Peyğəmbərində vaxtında vəhy eləmişdi. Allah Həzrəti Süleymana, ümmətinə əxlaqi keyfiyyətləri nəyi nazil eləmişdi, onu gətirib İslam ümmətindən nazil eləmişdi. İslam ümmətinin keçmiş ümmətlərlə fərqiyyəti yalnız və yalnız fikri məsələlərdədir. Amma əxlaq baxımından bütün hökmlərə malikdir. Yaxşı, biz baxırıq, Furuddində biri də nədir 10 dənə vacibatımızdan Ramazandır, oruçluqdur. Baxmayaraq bunun bəzi fikri tərəfləri var. Amma Quran ayəsinə istinad edirik, baxırıq, bu ay usuli Furuddindən olmasına baxmayaraq, bu ayın mahiyyət etibarı ilə, bizə təsir etibarı ilə, bizə olan dəyər etibarı ilə bu ay əxlaq ayı və bu ay tərbiyə ayıdır. Allah ona görə keçmiş ümmətlərlə gətirib bu ümmətin ayın və bu ümmətin imtihanın bərabər qərar verir. Həzrəti Musa ki, əgər ona iman gətirənlər dönsəydi, mənası buydu ki, Həzrəti Musa ilə o yolda sabit qalıb qayıtsaydılar ki, Allah vəd vermişdi Musa bundan sonra, onlara daha çox dəyərlər, daha çox ruzilər, daha çox insani keyfiyyətlər bəxş eləyəcəm. Amma çox təəssüf olsun, yolun bir hissəsindən qayıtdılar. Dedilər, biz sənə iman gətirmədik ki, bəzi neymətlərdən məhrum olaq ki, iman gətirdik, neymətlərimiz əfsud olsun, əlavə olsun. Həzrəti Musa dedi, bu bir müddətdir, gərək dözəsiz. Ondan sonra Həzrəti Musa gördü da ona iman gətirənlər, o əsanı vurdu, bir dənə daşa Allah, 12 dənə çeşmə çıxartdı. Ki, işim yoxdur, təfsirinin bir hissəsi və əsas hissəsi bundan ibarətdir. Həzrəti Musa da 12 dənə məsumun, yeryüzünün hakimiyyəti, 12 dənə imamətə xassıdır, münhəsirdir, həsr olunub. Bir mənası bundan ibarətdir. Hər bir ümmətin özünün nəyi var? Xüsusi imtihan və tərbiyə dövrü var. Allahın rəhmət ayı bizdən ayrıldı. Biz Allahın bir aydakı bu ayına riayət eləmişik, oruç tutmuşuq. Bir ay Allahın qanununa riayətimiz var. Bunun üçün şad olmuşuq və sevinmişik. Amma bunun üçün həqiqətən təəssüf olunan bir dənə gündür bugün. Buna görə ki, Allahın rəhmət ayı bizdən ayrıldı. Yuxusu ibadət, nəfəsi zikir, duası məqbul, əməlləri qəbul, duaları müstəcab olan bir dənə ay bizdən ayrıldı. Getdi bir də 11 aydan sonra gələ. Allah rəhmətin üzərimizdən bir mənada, Ramazanda olan rəhmətin götürdü. Və insan, Həzrət İmam Sadiq əleyhissalam buyurur, Allah insanı fürsət tələb yaratdı. Amma pisliyi üçün, mərdimazarçılıq üçün fürsət tələb yox. Allah insanı fürsət tələb yaratdı. İnsan belə xüsusi aylarda Allahın bu neymətindən fürsətdən istifadə eləsin. Ki, Ramazan bizə bir fürsət qoyulmuşdu. Ramazan bizə fürsət verilmişdi ki, bu ayın fürsətindən nə qədər var, biz bu aydan istifadə eləyək. Həzrət İmam Sadiq əleyhissalam buyurur ki, sərvətdilər əgər bir ay oruç tutalar, imkanlılar bir ay oruç tutalar, Ramazan ayın axırında başa düşməsələr fəqr-o füqəranın halın, orucunun heç bir mahiyyəti ola bilməz. İmam Sadiq ağa buyurur, Allah sizi ac qoymaqla sizə zülm eləmirdi ki, ruhunuzun qidasıydı, mənəviyyatınızı neymə sirab eləyirdi. Amma eyni halda fikirləş, Allah bunun üçün qərar vermişdi. Düşünəsiz ki,
biz ac qalanda bir ay müddətində hər günümüz bizi fəqirlərimizi daha çox düşündürsün. Bir nəfər İmam Sadiq əleyhissalamdan Mədinədə uzaq bir məntəqədə yaşayırdı. Tam uzaq bir məntəqədə. İmam Sadiq əleyhissalamla gəldi Mədinədə görüşdü. Dedi, ya Rəsulullah, məmləkətimiz, şəhərimiz sənə salam göndərdi və sənə xüsusi inayətləri var. İmam Sadiq ağa dedi ki, filanı, necədir o məmləkətdə möminlərin vəziyyəti? Nə cür yaşayırlar? Necə dolanırlar? Bir-birləri ilə münasibəti nə cürdür? İmam Sadiq ağa başladı bu məntəqənin hadisələrin, əhvalın soruşmağa. Dedi, ya binə Rəsulullah, sıratəl müstəqimə gəliblər üçün sizi tapıblar. Seyri sülukdadılar, çox mənəvi xidmət ediblər, çox mənəvi inkişaf ediblər. O qədər mənəviyyat yolunda bunlar röşd ediblər, o qədər qabağa gediblər, çox dəyər tapıblar. İmam Sadiq əleyhissalam dedi, əhsan olsun, əhsan olsun. Dedi də görüm, sərvətlilərin fəqirlərlə münasibəti nə cürdür? Dedi, ya ibn Rəsulullah, o qədər də münasibətləri yaxşı deyil. Dedi, bəyəm, o sərvətlilər ki, deyirsən, bunlar mənəvi yolda, həmən o yolda çox inkişaf ediblər, onların kasıblarla, miskinlərlə ünsiyyəti nə cürdür? Dedi, ya ibn Rəsulullah, çox diqqətləri yoxdur. İmam Sadiq ağa dedi, təəssüf olsun, sən onları bizim adımıza bağlamısan. Təəssüf olsun, sən onu bizim yolumuza bağlamısın. İmam Sadiq dedi, bizim belə yolumuz yoxdur ki. Biz belə yol qoymamışıq, biz belə yol tərbiyə eləməmişik. Biz insanları bu cür maarifləndirməmişik, belə əxlaqi keyfiyyətləri insanlara deməmişik. Bu bizim yolumuzdur. Bir ay sərvətli oruz tuta, bir dəfə fəqiri düşünməyə. İmam Sadiq ağa dedi, yox, onların adını mənim adıma bağlamayın, heyf olar. Heyf olar, onların adını mənim adıma bağlayasan. Yəni, bir nəfər 10 dənə evi ola, heç bilməyə hansının neçə otağı ola, fəqir isə küçədə yata, İmam Sadiqin belə yolu yoxdur. Bir nəfər 20 il işləməsə bundan sonra hər ehtiyacını ödəyə bilər, qohumunun əqrabasının ehtiyacını ödəyə bilər, amma qonşusunda yetim ac yatır, belə İmam Sadiqin yolu yoxdur ki. İmam Sadiq dedi, bunları mənim adıma bağlamayın. İmam Sadiq əleyhissalam deyir, fikirləşməyin, miskinlər qiyamətdə çox az mükafat görəcəklər. İmam Sadiq əleyhissalam deyir ki, Ramazan ayın Allah buna xatır vacib eləyib. Siz də miskinlərin barəsində dua eləyəsiniz. Onlar qiyamətdə sizə şəfaətçi olalar. Necə imam? Necə miskinlər bizə qiyamətdə şəfaətçi olar? İmam Sadiq əleyhissalam deyir, Allah sərvətlilərlə kasıblar arasındakı sərvətlilər behişdə gedəcək, kasıblar da o miskinlərdə, fəqir möminlərdə, Allah onların arasında 40 dənə payız fasilə qoyub. Və onların behişdə arasında olan fasiləsi çox uzundur. İmam Sadiq ağa deyir, sizə 2 dənə misal vuracaq. Bu cürdə deyir xütbələrin birində. 2 dənə misal vuracam. 2 dənə gəminin misalını vuracam. Deyir, 2 dənə gəmi, biri yüklə dolu, biri boş bir gəmi. Deyir, səfər müddətində, əgər bir məmləkətin, mərzin, sərhəddin, belə deyim də, dəniz baxımından, bir məmləkətin ki, özünə məxsus olan hissəsini keçsən, saxlayarlar. Görənlər bir gəmi boşdur, deyənlər, buraxın, daha yoxlamayın, ehtiyac yoxdur yoxlamağına, salamun aleykum. Deyir, o gəmini ki, saxlayarlar, görərlər, yüklə doludur, deyərlər, buraxmayın, deyənin, təftiş eləyək, axtarış eləyək, görək nə var, nə yox. Nə var, yükü nədən ibarətdir, nə aparır, qanun qaydanın apardığı yükün içində qeyri-qanunu şeylər aparmır ki. Deyir, Allah o sərvətlilər ki var, miskinlərə yuxardan aşağı baxmasınlar, onları heç də aciz görməsinlər. Sabah bilsin, bu sərvətli, bu kasıb fəqir möminin hesabı qiyamətdə az olacaq. Onu saxlayıb sual eləyəndə, mömin fəqir görəsən asansılıqla ney nədir? O sərvətlinin yanından ötüb keçir. Həzrət Səlman deyir, Mədainə mi yoxsa hansı şəhərə? Bir dənə sel gəldi. Bütün evləri ki, su bastı, millət bir dənə ahunalə elədi ki, Pərvərdigara, bu nə bəlaydı bizə göndərdin? Hərə öz hayında qalanda biri evin yığır, biri veşin yığır, biri ailəsin, biri uşağın. Deyir, Səlmanı Farsı götürdü, bir dənə zeynəmazı, bir həsri var idi, bir dənə möhürü, bir təsbiyi, bir dənə də Quranı, deyir, qatladı, vurdu qoluna, deyir, gülürdü şəhərdən çıxanda. Dedi, qiyamətin səhnəsi də bu cürdür.
Qiyamətin səhnəsi də bu cürdür. Əlində imkanı az olan möminlər qiyamətin səhnəsində də bax, qiyamətin bu vəhşəti qopanda bu cür tez keçəcəklər. Yükün dərdini çəkməyəcəklər ki. İmam Sadiq ağa deyir, Ramazan bir hikmətdir, fəlsəfədir. Fəlsəfəsindən biri bundan ibarətdir. Miskinlərə heç də adi baxmayın. Görün Allah miskinlərə nə qədər qiymət verir. Allah nə qədər dəyər verir. Miskinlər nə qədər əzizdir Allahın yanında. Siz də onları ki, Allahın yanında o qədər əzizdir. Yəni Allah yanında əziz olanlara bu aydan sonra diqqət eləyəsiniz. Bu ay sizə tərbiyə elədi, bu ay sizə rəhmətin şamil elədi. Əgər bu aydan sonra da, əlbəttə Ramazan ayında tutduğumuz orucların dəyər və mahiyyəti bugündən etibarən başladı. Fitr bayramı kulli Ramazan ayının mükafatını bugün bizə verir. Həzrət İmam Səccad əleyhissalam bugünün barəsində bilirsiniz nə buyurur? Kərbəla hadisəsində nə qədər hadisələr oldu? Həzrət İmam Səccad əleyhissalam Həzrət İmam Hüseyin ağanın qatillərinə bilirsiniz necə nifrin eləyib? Həzrət Əli Əkbərin qatilinə necə nifrin eləyib? Hərməliyə necə lənət oxuyub İmam Səccad ağa bilirsiniz? Ömər Sədə necə lənət oxuyub? Şimrə necə lənət oxuyub? İbn Ziyada necə lənət oxuyub? Deyib Allah, deməyib Allah bunlara lənət elə. Deyib Allah Şimri, Hərmələni, Ömər Sədi, Yəzidi və bunların hamısına tabi olanlara Ramazan bayramının feyzin nəsib eləmə. Kərbəla hadisəsində, Kərbəlada Əhl-i Beytin haqqına zülm eləyənlərə imam dua edir. Allah, Kərbəlada bizə zülm eləyənləri, bizə əsir götürənlərə Ramazan ayının fitr bayramının fəzilətin olara lütf eləmə. Yəni, hər kimə Ramazan ayının fitr bayramı nəsib olmasa, həmən o adamlar ki, İmam Səccad əleyhissalam barələrində dua elədilər, İmam Sadiq əleyhissalam buyurur, hamısı cəhənnəm əhlidirlər. Hamısı cəhənnəm əhlidirlər. Yəni, hər kimin bu günündə Ramazan ayının bir aylıq mükafatını ala bilməsək, demək, Ramazan ayı bizə heç bir lütfün gətirməyib. Bu ayda, Ramazan ayında, əgər biz səbri baxımından, bundan sonraki aylarda Ramazan bir ay səbrimizi kontrol eləyə bilməyibsə, onda tutduğumuz oruçlar o qədər də dəyərli olmuyor. Əgər bu ayda insan dilin və gözün bu aydan sonra haramlardan saxlaya bilməsə, Ramazan buna lütfünüz gətirməyib. Ramazan bunda dəyərin tapmayıb, Ramazan buna mərhəmətin gətirməyib. Heç bir dəyəri yoxdur bunun. Heç bir qiyməti olmadı bir ayın. Bir ayımız bundan sonraki günlərimizdə bilinəcək. Biz nə qədər Ramazandan fayda götürmüşük? Biz nə qədər Ramazandan bəhrəmənd olmuşuq? Biz nə qədər Ramazan ayında mənəviyyatımızı sirab eləmişik? Nə qədər ruhumuzun qidasını ona bəxş eləmişik? Nə qədər ruhumuz bu ayda bizdən razı olub? Nə qədər ruhumuz bizim üçün mühafizə olacaq? Bundan sonra ruhumuz bizi nə qədər qoruyacaq? Biz neçə dənə Allahın mələyin özümüzə bu ayda cəlb eləmişik ki, Allah növbəti ilimizə qədər bizə dua eləsin, xeyri dua eləsin barəmizdə. Bu ayda onları nə qədər cəlb elədik, Allah onu bizə nə qədər bəxş elədi. Əgər bu ayda biz həqiqi oruç tuta bilmişiksə, Ramazan ayını həqiqi hüquqlarını qoruya bilmişiksə, Allah onda bizə həqiqətən də bir il müddətində müəyyən mələkləri də müvəkkil eləyib barəmizdə dua eləsinlər. Salihləri də barəmizdə Allah dua elətdirir. Əhl-i beytin, şəfaətin bir il müddətində Allah bu günlərdə bizim bu illik proqramımızda xeyrət günlərə gedə bilsək, demək, Əhl-i beyt barəmizdə dua eləyib. Bunun hamısı bağlı idi bu ayda tutduğumuz oruca. Bu ayda nə qədər mərifətlə yanaşdıq bu aya. Bu aya nə qədər qiymət verdik və bu ayın nə qədər qiymətindən bəhrəmənd olduq.